Rokkabazlık çıxarırlar, oyunbazlık edirlər. Mən şəxsən bir Qarabağlı kimi mən buna öz əsəb gərginliyi ilə qarşıda və etirazım yoxdur. Yol ver, yol ver qabağa. Yol aç. Yol verin. Açın yolu. Burada Şəhidlər Xiyabanını ziyaret eləməyə də qoymuşdur da gedək. Asım əlim. Bilirsiniz müəllim, burada doğrudan da insanlar xoşdan sinir. Mən gəlmişəm Şəhidlər Xiyabanını. Hadisələr şəxsən deyirəm, Qarabağlılara böyük təhdid kimi sayılır. Şəxsən ermənilərin, Şuşada, bizim doğma... Qoşalım rəhəmizə. Bir nəfər otursun ora. Şimdi de sahne götürüp videolarımızı vaxtında izləmək üçün abunə olub bildirimləri açmağı unutmayın.